Ermənistan Xarici İşlər Nazirliyinin Azərbaycanı tarix və ərazi iddialarında ittiham edən açıqlaması növbəti cəfəngiyatdır. Qalanyus xəbər verir ki, bunu Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva bildirib. Tarixi özünün güclü tərəfi hesab edən Ermənistanın tarixlə bağlı şərhləri artıq zarafat mənbəyinə çevrilib. Bu ölkə isə hələ də tarixi xülyalardan çıxış edərək qonşu ölkələrə qarşı ərazi iddiaları ilə çıxış edir. Bölgənin ən kiçik və zəif ölkəsi üçün bu heç də müdrik siyasət deyil. Ermənistan tərəfinə xatırladırıq ki, Azərbaycanın Bakı, Sumqayıt, Gəncə və digər şəhərlərində hələ də minlərlə erməni yaşayır. Əgər Ermənistan Azərbaycana qarşı ərazi iddiaları və təcavüz siyasəti olmasaydı, bu rəqəm çox yüksək olardı. Qənimətlər parkı ilə bağlı iddialara gəldikdə isə Bakı şəhərindəki Qənimətlər parkı hüquq və ədalətin təcavüzkar üzərində qələbəsinin rəmzidir. Parkda nümayiş olunan Ermənistan Azərbaycanın işğal olunmuş ərazilərində qurduğu istehkamlar bu ölkənin 10 illərdir ki, münaqişənin həlli üzrə danışıqlarda riyakarlıq nümayiş etdirdiyinin sübutudur. Parkı revanşizmin abidəsi adlandıran Ermənistan Xarici İşlər Nazirliyi unudur ki, Azərbaycandan fərqli olaraq Ermənistanda çoxsaylı terrorçu və müharibə cinayətkarlarına abidələr ucaldılıb. Maraqlıdır ki, niyə bu abidələr deyil, məhz Holokost və Mahatma Gandhinin Ermənistandakı abidələri vandallığa məruz qalıb. Yekunda vurğulamaq istərdik ki, bölgədə sülh və təhlükəsizliyi təmin etmək, iki ölkə arasında münasibətləri normallaşdırmaq üçün tarixdə saysız-hesabsız kəşflərin müəllifi olan Ermənistanın yeni icadına ehtiyac yoxdur. Bunun yeganə yolu beynəlxalq hüququn norma və prinsiplərinə riayət etməkdir, deyə Abdullayeva əlavə edib.